Salam. Şagirdlərimizdən biri belə bir misal göndəribdir və bunun həllini bizdən soruşur. Misal şərtində deyilir ki, bu iki ədəd arasında yerləşən bir ədəd, iki ədəd və yaxud da daha çox ədədləri göstərin deyə sual verə bilər. İndi bu misalda arasında yerləşən bir ədədi tapın deyir. Fikir versəniz, burada 5-də 4-dür, burada 15-də 13-dür. Biz bunları belə müqayisə edə bilmərik. Mütləq ortaq məxrəcə gətirməliyik. 5 və 15-in ortaq məxrəci ilə 15-in özüdür. 15-i 5-ə böləndə 3 dəfə yerləşir. 15-i 15-ə böləndə 1 dəfə. Bu şəkildə yazırıq. Məxrəcdə 15, deməli 15 böl 5, 3. 3 vur 4, 12. X və 15-də 13. Yəni bu sualı göndərən şagird bu şəkildə yazdığını bildirdi. Bundan sonrasını gətirə bilmədiyini soruşdu. Baxın, bu şəkildə yazandan sonra 15-də 12, 15-də 13. Təbii ki, bu ədədlər arasında və yəni 12 və 13 arasında tam ədəd yoxdur deyə düşünürsünüz. Bir şeydə yanılırsınız. Bu kəsrdir. Kəsrlərdə biz məxrəci və sürəti hər hansı bir ədəd eyni bir ədədə vurub və ya bölə bilərik və cavaba təsir eləmir. Burada biz əgər arasında yerləşən bir ədədi tapmaq istəsək, 2-yə vura bilərik. 2 ədəd tapmaq istəsək, 3-ə vura bilərik. Bu şəkildə davam edir. İndi burada hər tərəfi biz 2-yə vursaq, həm sürəti vursaq 2-yə, həm də məxrəci 2-yə vursaq, görün nə alınır? 15 vur 2, 30. 12 vur 2, 24. 15 vur 2, 30. 13 vur 2, 26. Görürsünüz mü? Artıq arada yerləşən, yəni bunların ortasında yerləşən ədəd tapıldı. 30-da 24 və 30-da 26 arasında yerləşən ədəd x bərabərdir 30-da 25-ə. Və bu da ixtisar gedir. 30 ilə 25, 5-ə ixtisar getsə, 35-ə böldükdə 6, 5-i 5-ə böldükdə 5. 6-da 5-ə cavab, 6-da 5-ə bərabərdir. İndi soruşsa əgər bu iki ədəd arasında yerləşən iki ədəd göstərin, biz onda artıq 2-yə yox, 3-ə vurasıyıq bu ədədi. 3 ədəd, 4 ədəd soruşsa o ədədləri daha da artırırıq. Gəlin yoxlayaq. Məxrəci 15-i 3-ə vursaq, elədi 45. 12-ni 3-ə vursaq elədi 36. 15-i 3-ə vursaq elədi 45. 13-ü 3-ə vursaq elədi 39. Artıq arada yerləşən hansı ədədlər var hər ikisi arasında? Deməli, birinci ədəd 45-də 37, ikinci ədəd 45-də 38 olacaqdır. Ümid edirəm, hamınız başa düşdünüz. Kimin nə sualı olarsa çəkinmədən suallarınızı göndərə bilərsiniz. Ətraflı şəkildə izahını verəcəm.